Allah Teala buyurur. Hangisi sure? El-Kehf suresi. El-Kehf suresi. Bəli. Necə? Bir deyəcək. Zülqərneynindən danışır bir səhifə. Məzmunla gəlir. Burada səbəb kəlməsi var. Səbəb. Səbəbin bu üç ayədə mənası yola çıxmaq, yol seçmək. Deməli, 85-ci ayədə fəətbəə səbəbən bir, sonra gəlir 89-cu ayəyə sümmə ətbəə səbəbən, yəni ətbəə səbəbən, ikinci ətbəə səbəbən, sonra gəlir 92-ci ayəyə sümmə ətbəə səbəbən. Ətbəə səbəbən, ətbəə səbəbən, ətbəə səbəbən. Yol, yola çıxdı. İndi bu yola çıxmaq, yol seçmək, belə götürəndə eyni kəlmələrdir. Amma sonra gələn ayələr yolun istiqamətini tənzimləyir. Deməli, yola çıxdı, hətta bələğə məğribə şəmsi. Hansı istiqamətdə hərəkət edir? Ay istiqamətdə görə. Quru. Məğrib. Gün batan. Gün batan tərəfə. Deməli, yol ha tərəf olub. Gün birinci ətbəə səbəbə gün batan. İndi gəlir o ikinci ətbəəyə. Sümmə ətbəə səbəbə hətta idə bələrə matlə əşəmsi. Gün çıxan tərəf. Gün. Şərqə. Əksər. Gün çıxan tərəf. Gəlir üçüncü. Sümmə ətbəə səbəbə hətta bələrə beynə səddeyn. Deməli, iki dağın arasına, iki yüksəkliyin arasına inib çatır. Nə gün çıxan, nə də gün batan. Üçüncü bir səmt. Ki, Yərcüc-Mərcücün yaşadığı yer. Bax, indi onu demək istəyirəm ki, belə deyək də, Quranın bəzi ayələri var ki, Ərəb oxusa heç nə qana bilməz. Səbəb soruş Ərəb dilindən və bizdə də səbəb-səbəbdir. Bu şeyin səbəbi, illəti. Məsələn, niyə xəstələndi? Xəstələnməyin səbəbi nədir? Soyuq su içdir. Və yaxud özünü soyuğa verir. Səbəb budur, amma səbəbin kəndir mənası var, səbəbin yol mənası var. Ərəb bunları bilmir. Səbəbin kəndir və yol mənasını Ərəb nədir? Ərəb nə bilir? Səbi, yol. Yox, başa düşmədə ona səbəb sözünü oxuya bilər də. Yəni, mən onu deyəm, yəni oxuya bilir də, hə? Yox, oxuya da bilmir. Quran xətti fərqli, məsələn. Xətti də fərqli. Hə, xətti də fərqli. İndi oxuyuram müasir Ərəb kimi. Deməli, əlif, deməli, əlif, l, m, əlif, l, m, müasir. Alıqsa, lam deyə orta. L, m, amma biz necə oxuruq? Əlif, ləm, mim. Şarələr də var. Bu, əlif, ərəb onun fəqət adlarını deyəcək. Əlif, lam, mim. Və yaxud da, əlif, la, mim. Belə. İndi gəlir o dağlayacaq. Sala Əllədinə yuqimun yuqminunə bil qeyb və yuqimunə salavat yazıda salavat yazılır amma Quran qiraətində bu nədir? Sala sonra Yasin nə oxuyur? Dördüz, ya və sin hərfləri. Ərəb bunu belə oxuyur. Yes. Yes. Müqəttəələri umumdan oxuya bilmələr. Ta, hadir, tah. Yes. O məktəbdə öyrəndiyi kimi yes-dir. Yes-dir. Amma Quran da elədir. Məsələn, başqa məsələn ayələr, ümumən kəlmələr var ki, onların düzgün üzündən məsələn oxuya bilmir. Yəni, öz bildiyi kimi oxuyur, Quran qiraətinə uyğun oxuya bilmir. Məsələn, bu axırıncı ayələrdə... Bu
Çınırlı bir şey mi söylüyor? Mesela seyasla, seyasla onu deyip mesela seyaslay. Seyaslay. Elə bir o Quran qiraətində məsələn biz oxuyuruq seyasla, hüsna. O hərəkə olmadığı yerdən məsələn belə deyə onu hər kim götürəcək. Ümumən Quran təcvid məsələn bəzi ayələrdə A deyilir, bəzi ayələrdə uzun Ə deyilir. Məsələn, qasib deyirik, qasib. Hasid, qasib, amma nas deyilir, nəs. Amma hamısı anandır. N-A, G-A, H-A. Ərəb belə oxuyacaq, qasib. Hasid, nasir, ilah, amma biz elə deməyəcəyik, təcvid nə ilə olmayacaq? Qasib, hasib, nəs, iləh. İləh. Təcviddə bəzi hərflər var ki, özündən sonraki əlif məddini ayə çevirir, bəzilər var ki, uzun hələ fəthə kimi saxlayır. O, Qurandadır. O, Qurandadır. Müasirdə elə şey yoxdur. Yani Kur'an okunuşu fark. Ama geldik.